Hamı bilirlər ki, necə ruslar soxulurlar ayrı ölkələrə. Onlar yerləri tuturlar. Fərqi yoxdur necə və hansı manevrlərlə. Olur ki, öz qızları soxurlar kişilərə ayrı ölkədə, necə ki Türkiyədə elədilər, minlərlə pozğun qızları saхта dokumentlərla, mama rozalarla bir yerdə yerləşdirirlər bütün Türkiyənin kəndlərində, şəhərlərdə. Və bu qadınlar doğurlarda uşaqlara rus dilində və rus ruhunda tərbiyəni verərkən, bəs ana necə öz uşağı böyüyə bilər axı? İndi də kimin ağlısına gələ bilərdi ki, Türkiyə rus dilinə keçəcəkmiş. Amma küçələrlə, şəhərlərin böyük hissələrinə, ofislərdə, restoranlarda olur ki, ancaq rus dilində danışırlar və bütün yazıları dükanların üstündə, bannerlərdə, reklamda, bəli, reklamları yerləşdirirlər rus dilində, hansı ki, icazəsizdir bütün ölkələrdə. Sonra da deyirlər ki, bu rus torpağıdır. Harda ruslar yaşayırdılar babalarından və kim onlara hansı göstəriş versə ki, rədd olun xarici ölkədən öz krala hökmədara siqnal verəcəklər ki, bunları incidirlər və minlərlə şikayət məktubları yazacaqlar bütün dünyanın beynəlxalq mərkəzlərinə. O da başlayacaqdı. Onlara lazım olan danışıqlar, kağızlar, məktublar və nəticədə heç nə. Onlar o binalarda və torpaqlarda qalırlar, harada onların babaları heç yaxın da gəlmirdilər. Əsrlərlə Necə ermənlər Qarabağ-a gəldilər. Evlənirdilər, dokumentlərini, adlarını, soyadlarını dəyiştirirdilər və öz uşaqlarını doğurdular. Hansıların əsl adları Rus NKVD və ondan qabaqcadan Tsarskaya Okhranka adlandıran rusların xüsusi orqanı olan təşkilatlarda saxlanılırdı. Belə də bizim torpaqlarımızda ermənlilərin anklavı yaradılmış. Məlik və ayrırın hissəsini bizim adlarımızdan oğrayaraq öz soyadlarını düzəltdilər. Məlik, gigən, əslan, şah və s. Harada bunların başlaması olmuşdu? Bəli, heç kim bilmir. Ona görə ki, kitablarımızı Türk Osman əlifbəsində məhv etdilər. Yeni nəslərimizi təzə əlifbədə öyrənməyi və dərs almağa məcbur etdilər. Və belə də oldu. Türkiyədə bu gizli proses təzə başlamış. Sovet imperiyası dağıldığından sonra 90-cı illərdə bu layihə güvvəyə salındı. Necə ayrı ölkələri içərədən öz əllərinə tuturdular. Bu proses Amerikada çoxdan başlamış. Onların Tsarla Alyaskanı satdandan sonra yaman gəzəbləniblər. Deyilir ki, bir neçə adamları asıblar səhv məsləhət krala verməkdən. Və o vaxtdan tez yeni planlarını yaratdılar. Necə ki onların bütün tarix boyu olmuşdur, heç vaxt heç bir ölkə belə çirkin fırıldaqçılıqla ayrı ölkələrə hücum etməmişdilər. Amma onların gizli qanunlarda yazılıbmış ki, rus qadını, rus silahıdır. Və heç bir kişi onun qabağında dayana bilməz. Və öz qadınlara diqqətinizi salın. Böyük hörmətləri var. O qadınına Azərbaycan yadı Türk yadı Amerikalı kişi belə durumda görsə, pian, pozğun, ayrı-ayrı kişilərlə cinsi əlaqələrlə hər vaxtında olan ancaq cəmiyyətə fayışa deyirlər və nifrət edəcəklər. Amma ruslarda o hörmət qazanır. Niyə? Ona görə ki, öz vətənin xeyrinə çalışır. Və bu hüquq şunaçlarla təsdiq edilmiş faktdır. Onlar qadınları silah kimi istifadə edirlər. Amerikanın ən böyük şəhəri və dünyanın biznes paytaxtı kimi tanınan Nyu Yorka ruslar gözlərini çoxdan salmışlar və öz vaxtını tapıblar. Prezident John Kennedy dövlətə gələn kimi onlar bu planı həyata keçirmək başladılar. Nyu York şəhərinin çox böyük saheli var ki, hansı hər vaxt və bütün ölkələrdə strateji yer kimi sayılır və hərbi hissələri nəzarətindədir. Bu sahil və dənizin akaanın qırağında olan uzun və dərin çimərlik zonası olmuşdu. Amma orada böyük bir hərbi hissəni, silahları və əskərləri irəli yərsdirdilər. Amerika güc toptuları öz sərhədlərini Ölkənin bu hissəsində böyük diqqətlə izləyirdilər. 60-cı illərdə Kanada'nın yanına böyük qrup iş adamları gəldilər və onlar çox uzun danışıqlar aparmağa başladılar. Öz mövqelərini izah etmək üçün cür-bəcür metodlara əl uzadırdılar. Kiməsə pul qazmaq imkanı verirdilər, kiməsə ev bağışlayırdılar, kiməsə qızıl əşyaları bağışlayırdılar prezidentin ətrafında olan işçilərinə və onların tanışlarına, dostlarına deyidilər ki, bu akaanın qırağında yerləşdirmək onlar turist və əyləncə üçün otellərini, kazinoları, restoranları, müasir çəmərlikləri, öz üzgüçülüklərlə, bir çox kafe, barlarla və buralara yüz minlərlə turistlər xaricdən və bütün Amerikadan gələcəklər və istirahət edəcəklər. O uzun və çətin danışıqlar öz əksini tapıbmış və Kennedy razılığı verilmiş. Böyük bir çevrilish başlandı. Minlərlə Amerikalı əskərləri və hərbi texnikası başqa bir yerə köçürməyə başlamışdır. Və Amerikanların dövlət büdcəsi üçün bu bir bahalı xərclərə başa çatdı. Çünki bütün bu hərbi bazalar uzaha Floridaya aparıldı. Hansı Nyu Yorkdan minlərlə kilometrlərdən uzaqdır gəldi, vaxt keçdi. O həmin yer indi Brighton Beach adlandırılır. O vaxtlar ki, prezident Kennedy-nin yanına mehriban insanlar gəlirdilər və rus səfirliyinin əməkdaşlarının hər yoldaşları, rus qadınları Jackie Kennedy-nin yanına tez-tez gəlirdilər və çox maraqlı padarkalara gətirdilər. Rus Krujevadan şallar, haqlama servisləri və aksessuarları və çox ucuz qiymətlərlə prezidentin həyat yoldaşına qızıl və yakut brilyantları gətirdilər. Və o seçirdi özü üçün. Onun zərgəri və məsləhətçisi olmuşdu. Əfsuslar olsun, bir tanınmış zərgər erməni idi. Amma heç kim bilmirdi və Amerikanın kəşfiyyat xidmətlərinin diqqətinə gəlmədi ki, o erməni zərgərin qohumları Sovet ölkədə yaşayırlar və birisi Moskvada nəzirlər şurasında çalışmış. Və bundan da vəssalam hər şey doğru oldu və bizim üçün aydın oldu 10 illər sonra. Onlar ibarət idi ki, nə olubmuş əslində. Amerikanın hərbi bazasını qurdular. Heç bir məşhur otel və ya müəssisə turistik zonası orada tikilmədi. Turistlər ora gəlmirlər və öz Amerikalılar da ora heç gəlməyi də istəmirlər. Ona görə ki, orada rus mafiyası yer tutulmuş. Hər yerdə rus restoranları və kafeləri piroşki pivə satılır. Kimərliklər isə Sovet vaxtlarındakı mizi birləri hatırlar. Voleybolla uşaqların günəşin altında analarla uzanan bir yerdə topları test-test vururlar. Və pian qadınlar, kişilər axşamlarla məclərlər oxuyurlar. Bu heç kimin üçün təzə bir məlumat deyil. İnternet videolarla doludur. Və siz özünüz baxa bilərsiniz. Brighton Beach Google-da və ya YouTube-da yazanda bütün bunlar görünəcəkdir. Bez dünyanın biznes paytaxtında harada Wall Street və bütün dünyadan ən varlı iş adamları görüşürlər və ofisləri Nibaskobların içində kirayə alırlar. Bu New Yorkun ən strateji hissəsi, niyə kiçik Sovet ittifaqı, yəni ki, malenkiy sovetskiy soyuz adlanır. Çünki elə də varmış, orada ancaq Sovet imperiyasından gələnər yaşayırlar. Bəs naloblardan, galilərindən kim bilir? Heç kim. Ivanovka kolxozunda Azərbaycan ölkədə kimi, ora polisiyada hüquqşuna səhola bilmir. Yollar bağlıdır. Rus mafiyası, Erməni rəisi ilə başda İcazəsiz heç kimə burada yaşamaq ya da iş açmaq imkan vermir. Bu da rusların bir amerikalılara qalib olmuş oyundur.